Çox sağ olun, doktor Tabak. Hər zaman çox çətindir kofe fasiləsindən qayıtmağa. Minnətdaram ki, qayıtdınız hamınız. Mən həmçinin öz növbəmdə istərdim minnətdarlığımı bildirim doktor Fərhad Məmmədova ki, bu tədbiri təşkil edib doktor Qaribov, Caucasus International jurnalının baş redaktoru və çox sevindirici bir haldır Bakıda olmaq. Biz istərdik, mən istərdim bu məhdud zaman çərçivəsi ilə 10-12 dəqiqə ərzində istərdim yalnız demək istədiklərin əsas istiqamətlərini təqdim edim və əgər zaman icazə verərsə və yaxud da sual-cavab sessiyasında mən çox sevinəcəm sizinlə müzakirə aparmaqdan. İndi isə mənim 12 dəqiqəm başlayır. Mən demək istəyirəm, xüsusilə də bu başlığa Cənub Qafqaz və onun qonşuluğu mövzusunda Türkiyə özünü mövqeyini necə görür, sözsüz ki, bu baxımdan. Hansı biz artıq görürük ki, Sovet İttifaqı dağılana qədər Türkiyə ən şərqi qərbi idi qərbin və sözsüz ki, Türkiyə təkcə öz dəmir pərdələrini şərqi Avropaya deyil, həmçin biz çox ayrılmışdıq dünyanın bu hissəsindən. İndi isə yeni inkişafla, dünyada gedən yeni inkişafla biz çalışırıq ki, Türkiyəni təkcə ən şərqi hissəsi deyil, eyni zamanda şərqin ən qərbi hissəsi kimi də göstərmək istədik. Mərkəzi bir mövqədə inkişaf edən mərkəzi Asiyada görək və bu da bizim üçün çox vacib idi, çünki bir çox interpretasiyası ola bilər bu məqamın. Biz öz məqamımızdan görürük ki, Türkiyə hal-hazırda həddən artıq dünyanın ən qərbi, ən şərqi olmaqdan daha çox mərkəzi lokasiyaya yönəlir və Türkiyəni biz bu coğrafi-siyasi konseptə iki hissədə qoyuruq. Biri Balkan tərəfdə, digər hissəsini isə Qafqaz tərəfdə görürük və buna görə də bu baxımdan həm şərqə, həm qərbə istiqaməti vardır və bununla da biz Qafqazı özümüzün elə bir region, Cənubi Qafqazı regionu kimi görürük ki, onlar bizim şərqə çıxışdır və Cənubi Qafqaz sözsüz ki, Avropanın bir hissəsidir və o bu üç ölkələrin Avropa Şurasına əlaqəsi 2000-2001-ci illərdə. Avropa İttifaqı bu baxımdan ola bilsin ki, tam şəkildə Avropanın nümayəndəsi deyil, o çox inkişaf etmiş bir təşkilatdır Avropa daxilində və Avropa daha genişdir və bununla da bizim konsept daxilində Gürcüstan, Azərbaycan və Ermənistan, Rusiya və Türkiyə ilə birlikdə sözsüz ki, Avropanın bölünməz, ayrılmaz bir hissəsidir. İndi buradan çıxış edərək biz həmçinin görürük ki, fövqəladə bir şərq vardır. Yaponiya, Cənubi Koreya və biz görürük ki, Çin Xalq Respublikası və bu baxımdan biz Çin nümayəndəsinin təqdimatını Azərbaycan-Çin münasibətlərində gördük və biz bunu qəbul edirik və bu isə ödəmətdir ki, bizim layihələrimizdə biz çalışmalıyıq ki, daha konkret əlaqələri qərb və şərqlə quraq və Türkiyədə Azərbaycan kimi
çox maraqlıdır bu layihənin iştirakçısı olmaqda və eyni zamanda biz görürük ki, bu imkanlar yaradır ki, daha çox ünsiyyət və əlaqələr qurulsun Mərkəzi Asiya ilə, hansı ki, öz növbəsində xüsusi maraq təmsil edən bir regiondur. Həm Türkiyə, həm Azərbaycan üçün. İndi isə biz bu proqnozu sözsüz ki, yeni bir məqam kimi göstərmirik. Çünki biz bütün bu proqnozları diaqnoz sahəsində diaqnoz kimi görürük. Çünki bu 1990-cı illərin sonunda, 2000-ci illərin əvvəllərində baş verməyə başladı, hansı ki, Səfir Brazi tərəfindən qeyd olundu və Bakı, Tiflis, Ceyhan, Boru Kəməri, Bakı, Tiflis, Ərzurum, Neft, Boru Kəməri və indi Bakı, Tiflis, Kars, dəmir yol xəttinin çəkilişi. Çox mühüm bir proses qoyur Avropa üçün, Türkiyə baxımından, nöqtəyi nəzərindən və Xəzər üçün. Və bu baxımdan biz görürük ki, qonşuluq, qonşu ölkələr daha geniş şəkildə təqdim olunmuşdur və buna görə də biz Azad Qafqaz dövlətlərindən danışarkən biz kənadaşda Xəzər hövzəsini yaddan çıxarmalı deyirik. Bu da başqa sözlə sözsüz ki, region üçün vacibdir və Qazaxıstanı nəzərdən çıxarmalı, Türkmənistan, İran və hətta ondan o tərəfə keçib lazımi şəkildə istədiyimiz Qaradəniz hövzəsi, Qaradəniz Əməkdaşlıq Təşkilatı, 11 ölkəni əhatə edən bu təşkilatda, bu regionda. Bizim baxışımızda bu region konsepti daha genişdir, nəinki 3 Cənubi Qafqaz dövlətləri, bu çox geniş Qafqaz ölkələridir və bu şəkildə biz həmçinin görürük ki, Gürcüstan, Türkiyə, Azərbaycan düzgün istiqaməti seçmişlər, anlaşmanı seçmişlər və biz görürük ki, əgər biz bunu belə adlandıra biləriksə, yeganə şəxs kənarda qalan Ermənistandır tərəf. Və biz həmçinin görürük ki, çox aydın bir siyasət vardır Ermənistan tərəfindən qeyri-sabitliyi saxlamaq üçün regionda və Azərbaycan və Türkiyə ilə münasibətlərdə isə artım davam edir. Və biz öz düzgün fikirlərimizlə digər izah görə bilmərik bu qeyri-sabitlik Türkiyə və Azərbaycana qarşı edilən Ermənistan tərəfindən. Əlbəttə ki, aydın gözləntilər vardır. Uyğunsuzluğu yaratmaq üçün, harmoniyanı pozmaq üçün cəhdlər Ermənistan tərəfindən. Digər ölkələrdəki olan harmoniyanı və əgər mən bu şəkli bir qədər genişləndirmiş olaramsa və prezentasiyanı Çin perspektivindən çıxış edərək demiş olaramsa, biz sözsüz ki, bu yeni inkişafı görürük və eyni zamanda Şanxay əməkdaşlığında. Çünki biz düşünürük ki, bu layihə müəyyən dərəcədə bir-birini tamamlayır, həm iqtisadi baxımdan, həmçində təhlükəsizlik nöqtəyi nəzərindən. Və bu kontekstdə mən həmçinin görürəm ki, təhlükəsizlik razılaşmaları Asiya üçün SİQ təşkilatı, hansına ki, Azərbaycan Türkiyədə öz ölkələrdir. Türkiyə 2 dəfə direktorluq edib bu təşkilatda. Biz həmçinin görürük ki, bu cari inkişaflar
Türkiyənin nöqteyi nəzərindən, həmçinin Cənubi Qafqaz nöqteyi nəzərindən vacibdir. Çünki sözsüz ki, biz Avropanın bir hissəsiyik və lakin bizim həmçinin Asiyanın da bir hissəsi olmaq davam edirik və həmçinin biz mən belə deyərdim, bu coğrafi, siyasi məqamıdan lazımınca istifadə etməliyik. Çünki bizim fikrimizcə, bu təkcə Avropa deyil, hansı ki, gələcəkdir. Bu həmçin Avrasiya gələcəkdir və biz bunu yaddan çıxarmalı deyilik. Avropanın nə qədər çox Avropalıyıqsa, bizim Avropa ilə əlaqələrimiz güclənəcək və daha çox vəsaitimiz, imkanlarımız olacaqdır ki, növbəti rolu Şərq və Avrasiya inkişafı üçün həyata keçirək və bununla da biz iki əsas məqamları nəzərə tutmalıyıq. Bu da Azərbaycan, Xəzər, Bakı və Bakıdan İstanbula olan sürətli qatar Bakı Tbilisi Kars və İstanbuldan isə Avropanın digər nöqtələrinə və bu da öz növbəsində bunlar çox aydın şəkildə baş verən məqamlardır və bizim fikrimizcə bu Türkiyə, İran, Xəzər hövzəsi və sözsüz ki, Azərbaycan, Gürcüstan kimi ölkələrin bu prosesdə, bu regionda oynayacağı rolun əhəmiyyəti çox böyükdür və biz elə bir görəcək gözləyirik ki, hansı ki, daha zəngin öz fəaliyyətlərində, hansını ki, biz əvvəllər görmüşük, əvvəllərlə müqayisədə daha zəngin fəaliyyətə malik olacaqdır və həm bu əlaqədə mənim son qeydim ondan ibarət olacaqdır ki, bu fikirlər həmçin rəsmi olaraq təqdim olunub Türkiyə tərəfindən son 15-17 illər ərzində. Bu isə o deməkdir ki, Qafqaz sabitliyi və əməkdaşlıq proqramı ilk növbədə Türkiyənin baş naziri Erdoğan tərəfindən qeyd olundu və 2000-ci illərdə Dəmirəl tərəfindən Türkiyənin prezidenti, sabit prezident tərəfindən qeyd olundu və Dəmirəlin ilk ideyası sabitlik paktı idi Qafqazda və Erdoğanın sabitlik proqramı 2008-ci ildə isə 3 ölkəni, lakin həmçinin Rusiya, Türkiyə və daha sonra İranın daxil olmaqla istifadə etdiyi məqamlardır. Mən çalışdım İlham verici bir prezentasiya edim. Birinci panelin natiqlərinin təqdimatları məni çox motivasiya etdi. Bilirəm ki, bir qədər vaxt çərçivəmdən kənarlaşmadım. Hər birinizə də diqqətinizə görə minnətdarım.